Hörmətli tamaşaçılar, bugün Realda qida verilişində biz ölkədə bioloji təhlükəsizliyin təmin olunmasında Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarının rolundan danışacağıq. Təbii ki, mövzunu studiyanın qonağı ilə müzakirə edirik. Məmnuniyyətlə onu sizə təqdim edirəm. Mənim qonağım Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun İdarə Heyəti Sədrinin müavini Elina Süleyevadır. Salamlayıram, siz xoş gəlmişsiniz. Salam, xoş gördük. Təbii ki, mövzu ətrafında müzakirə edəcəyik. İlk öncə istərdim ki, tamaşaçılara məlumat verəsiniz. Biotəhlükəsizlik nədir və hansı amillər təhlükənin daşınmasına səbəb olur? Buyurun. Təşəkkür edirəm, İlkin bəy. Əslində, hal-hazırda bütün dünyada çox aktual olan mövzulardan birinə toxundunuz. Biotəhlükəsizlik insan, bitki və heyvan sağlamlığı, eləcə də ətraf mühit üçün təhdid törədən risklərin təbii ki, qanun və tənzimləmələr çərçivəsində təhlil və idarə edilməsinə yönəlmiş bir konsepsiyadır, bir yanaşmadır və bu yanaşma əsasən qida təhlükəsizliyi, heyvan və bitki xəstəlikləri, zoonoz xəstəliklər, zərər vericilərə məruz qalmanı və eyni zamanda canlı orqanizmlərin modifikasiyasını ehtiva edir və bununla yanaşı olaraq kənd təsərrüfatı dayanıqlılığı, iri miqyaslı sağlamlıq aspektləri, ətraf mühitin mühafizəsi kimi anlayışlarla vahid bir konsepsiya təşkil edir. Digər sözlərlə ifadə etsək, daha rahat anlaşılsın deyə biotəhlükəsizlik nədir? Biotəhlükəsizlik heyvan sağlamlığı və bitki sağlamlığının qorunması ilə qida təhlükəsizliyinə nail olunması və bununla da insan sağlamlığının təmin olunmasına yönəldilmiş bir tədbirlər sistemidir. Hal-hazırda qloballaşan dünyada beynəlxalq ticarətdə çeşidliliyin və belə deyim, miqdarın, həcmin artması dövründə, eyni zamanda ekologiya və kənd təsərrüfatı təcrübələrin dəyişməsi ilə, iqlim dəyişikliyi ilə heyvan, bitki və onlardan olan məhsullarda baş verə biləcək xəstəliklərin yayılması və eyni zamanda biotəhlükəsinin bir regiondan digər regiona ötürülməsinə əlverişli şərait yaradır və məhz bu amilləri biz təhlükənin daşınması üçün bir səbəb kimi göstərə bilərik. Bəs Elina xanım, Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyaları biotəhlükəsizliyin təmin olunmasında hansı rola malikdir və bu təhlükəsizliyin təmin olunması ilə bağlı yetərincə maddi texniki bazaya malikdirmi? Çox yaxşı sualdır, İlkin bəy. Təşəkkür edirəm. İlk öncə mən istəyərdim sizə ümumiyyətlə biotəhlükəsizlik laboratoriyaları nədir? Qısa olaraq məlumat verim. Biotəhlükəsizlik laboratoriyaları insan, heyvan və ətraf mühit üçün risk törədən yoluxucu, xüsusi təhlükəli xəstəliklər, zoonoz xəstəliklərin təhlükəsiz və operativ şəkildə diaqnostikalarını aparmaq və bu istiqamətdə müxtəlif tədqiqatlar həyata keçirmək üçün təsis olunur. Ölkəmizdə son illər ərzində aparılan siyasət və islahatlar nəticəsində mövcud qida təhlükəsizliyi sistemi yaranmışdır və Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi qida təhlükəsizliyi sistemində bir sıra tədbirlər həyata keçirilib və bu tədbirləri də biz biotəhlükəsizliyin təmin olunmasında bir töhfə kimi qiymətləndirə bilərik və bu sıraya Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun nəzdində yaranmış və bir sıra xarici ekspertlər tərəfindən çox yüksək qiymətləndirilmiş bir laboratoriya sistemini, laboratoriya infrastrukturunu biz şamil edə bilərik. Hal-hazırda siz bilirsiniz ki, Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun nəzdində 17 laboratoriya fəaliyyət göstərir. Bu laboratoriyalardan beynəlxalq standartlara cavab verən ikinci səviyyəli biotəhlükəsizlik səviyyəsinə malik olan laboratoriyalar həm paytaxt Bakıda və eyni zamanda regionlarda da fəaliyyət göstərir. Ümumiyyətlə, mən onu qeyd etmək istərdim ki, İnstitutun laboratoriyaları ölkənin biotəhlükəsizliyin təmin olunmasında əhəmiyyətli, xüsusi rol oynayır. Nəyə görə? Çünki ölkənin biotəhlükəsizliyinin statusunu qorumaq üçün həmən laboratoriyalarda, mən qeyd etdiyim laboratoriyalarda müxtəlif diaqnostikalar həyata keçirilir və əsasən də xüsusi təhlükəli xəstəliklərin diaqnostikası. Bu laboratoriyalarda müasir, yüksək həssaslı, yüksək dəqiqli avadanlıqlar, cihazlar mövcuddur və bu cihazlardan istifadə edən yüksək potensiallı peşəkar kadrlarımız da var. Təbii ki, xarici ölkələrdə təhsil almış, orada təcrübə keçmiş kadrlardır. Onların apardığı sınaqlar nəticəsində ölkəyə daxil olan, ölkəyə idxal olunan bitki və heyvan nəşəli məhsullarda həmin bioloji təhlükələrin vaxtında aşkarlanması mümkündür və o təhlükəni aşkarladıqda təbii ki, artıq müxtəlif
müəyyən bir tədbirlər görmək mümkün olur. Hı-hı. Və eyni zamanda onu da qeyd edim ki, bizim həm stasionar, həm də mobil tipli laboratoriyalarımız mövcuddur. Bir daha xatırladıram ki, bugün Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarının biotəhlükəsizliyin təmin olmasının rolundan danışırıq. Bu yaxınlarda Şəmkirdə səyyar fitosanitar laboratoriya açıldı, quruldu. Ümumiyyətlə, bu tip laboratoriyaların imkanları barədə istəyərdim ki, məlumat verəsiniz. Buyurun. Bəli, bizim stasionar laboratoriyalarla yanaşı mobil laboratoriyalarımız da mövcuddur. Onları əsasən biz böhran vəziyyətlərdə monitorinqlər keçirildiyi zaman kənd təsərrüfatı yarmarkalarında və dövlət tədbirlərində istifadə edirik. Mobil laboratoriyalar nəqliyyat üzərində quraşdırılmış laboratoriyalardır və eyni zamanda da çadır tipli laboratoriyalarımız mövcuddur. Hal-hazırda artıq çadır tipli laboratoriyalarımızın sayı 4-ə çatıbdır. Onlardan 3-ü biotəhlükəsizlik səviyyəsi 2+ olan laboratoriyalardır ki, biz heyvan sağlamlığı istiqamətində keçirilən diagnostikalarda istifadə edirik həmin laboratoriyaları və bir laboratoriyamız yeni çadır tipli fitosanitar laboratoriyasıdır və siz daha öncə də qeyd etdiyiniz kimi bu yaxınlarda keçirilən tədbirlər çərçivəsində Şəmkir rayonunda istixanaların birində monitoring həyata keçirilibdir və bununla əlaqədar olaraq ölkədə ilk dəfə yeni çadır tipli fitosanitar laboratoriya quraşdırılaraq fəaliyyətə başlanmışdır. Mobil laboratoriyaların üstünlüyü ondan ibarətdir ki, onlar istənilən vaxt, istənilən yerdə, hətta ən uzaq ərazilərdə belə qısa zaman ərzində quraşdırılara fəaliyyətə başlaya bilir. Laboratoriyamız müasir cihaz və avadanlıqlarla təsis edilmişdir. Orada həm molekulyar bioloji sınaqların aparılması üçün real zamanda çalışan PZR cihazı quraşdırılmışdır. Eyni zamanda bir sıra stereo və düz bioloji mikroskoplar və digər cihaz və avadanlıqlar mövcuddur. Həmin laboratoriyalarda xəstəlik ocağında qısa müddət ərzində xüsusi təyinatlı müayinələr həyata keçirilə bilir. Bu, həm bitkilərdə ziyan vuran həşərat və gənələr, fitopatogen nematodlar, yəni yumru qurtlar, alaotları və onların toxumları, eyni zamanda virus və bakteriya xəstəliklərin müayinələri həyata keçirilə bilər. Ümumiyyətlə, daha öncə də vurğuladığım kimi, Respublikanın ən ucqar ərazilərində belə rahatlıqla qısa müddətdə qurulur və fəaliyyətə tam hazır olur bu tip laboratoriyalar. Bu hal müayinələrin vaxtında və yerində aparılması, diaqnostikanın operativliyinin təmin edilməsi üçün çox əhəmiyyətlidir. Əgər Respublikanın hər hansı bir ərazisində bitkilərdə və yaxud da heyvanlarda bir xəstəlik baş verərsə, xüsusi təhlükəli xəstəlik baş verərsə və yaxud da böhran vəziyyət yaranarsa, bu ərazilərdə monitorinqin aparılması, nümunələrin çöl şəraitində səyyar laboratoriyada diaqnostikanın aparılması mümkündür. Təşəkkürlər və biz davam edirik. Təbii ki, biotəhlükəsizlik statusunun daim nəzarətdə saxlanması da çox vacib məsələdir. Biz bilirik ki, bu məqsədlə laboratoriyalarda aparılan sınaqlar zamanı xəstəlik törəcilərinin təcrid edilmiş ştamları, genetik materialları institutun nəzdində bir kolleksiyada saxlanılır. Ümumiyyətlə, bilmək istəyirik ki, bu kolleksiya nə məqsədinə yaradılıb? İlk öncə onu deyim ki, Azərbaycan Respublikasında qida təhlükəsizliyi sisteminin təkmilləşdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında Azərbaycan Respublikasının Prezidenti 2017-ci il 10 fevral tarixli 1235 nömrəli fərmanına uyğun olaraq Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin əsas vəzifələrindən biri mikroorqanizmlərin və parazitar xəstəliklərinin törədiciləri ştamlarını saxlamaqdır, onları toplamaqdır. Və bununla əlaqədar olaraq Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun Elmi Araşdırmalar Mərkəzinin nəzdində ştam kolleksiyası yaradılaraq burada genetik və patoloji materiallar, eləcə də virus və bakteriyaların ştamları toplanmaqdadır. Ştamların kolleksiyasının yaradılmasında ən əsas məqsəd onlardan laborator diaqnostikada, müxtəlif elmi tədqiqat işlərində və gələcəkdə bioloji preparatların hazırlanmasında istifadəsini təmin etməkdir. Həmin kolleksiyada saxlanılan ştamlara nəzarət, patogen ehtiyatlara nəzarət elektron sistem vasitəsilə həyata keçirilir. Bu elektron sistemdə məlumat bazasında olan ştamların xüsusi pasportları, onların yararlılıq müddəti, onlar haqqında məlumatlar, ümumi məlumatlar mövcuddur. İstənilən vaxt bu məlumatlardan bizim əməkdaşlar, xüsusi bu iş üçün ayrılmış əməkdaşlar onları əldə edə
edə bilir və bunun əsasında müxtəlif hesabatlar hazırlaya bilirlər. Elina xanım, biz bilirik ki, institutun kadr potensialının gücləndirilməsi də daim diqqət mərkəzində olan bir məsələdir. Ümumiyyətlə, kadr siyasəti, onların bilik bacarıqlarının yüksəldilməsi, eyni zamanda yeni avadanlıqların, texnologiyaların tətbiqi, sınaqların aparılması, bütün bu məsələlərlə bağlı beynəlxalq təşkilatlarına, xarici ölkələrlə hansı əməkdaşlıq əlaqələri qurulub? Onu qeyd edim ki, Azərbaycan Qida Təhlükəsizliyi İnstitutu yarandığı gündən etibarən kadr potensialının yüksəldilməsi, kadrların peşəkarlığının artırılması istiqamətində bir sıra tədbirlər həyata keçiribdir və hal-hazırda, bugünkü gündə də bu tədbirləri keçirilməkdə davam edir. Bu tendensiya müsbət bir dinamikada davam edir və mən ümid edirəm ki, gələcəkdə də bu cür davam edəcək. Bununla əlaqədar olaraq mən demək istərdim ki, bizim institutun bir sıra xarici institutlarla, qurumlarla anlaşma memorandumları var və bu anlaşma memorandumları çərçivəsində əməkdaşlarımız mütəmadi olaraq xarici ölkələrdə olan referens laboratoriyalara, ən öndə gedən laboratoriyalarda təcrübə keçmə imkanı əldə edirlər, orada təlimlərdə iştirak edirlər. Eyni zamanda xarici ekspertlər bizim institutda dəvət edilərək laboratoriyalarımızda yerindəcə metodikaların tətbiqatı ilə bağlı onların validasiya, verifikasiya proseslərində bilavasitə iştirak edib və öz tövhələrini verirlər. Buna misal olaraq mən Türkiyənin Tarım Orman Bakanlığının nəzdində fəaliyyət göstərən laboratoriyaları misal çəkə bilərəm ki, onlarla bizim sıx əməkdaşlığımız var və bu əməkdaşlıq nəticəsində çox böyük uğurlar əldə edilmişdir. Eyni zamanda Latviyanın Bior laboratoriyasını mən misal gətirə bilərəm, İtaliyanın Zooprofilaktika İnstitutunu mən misal çəkə bilərəm ki, onlarla belə deyim, nəzəri təcrübə əməkdaşlığımız çərçivəsində çox böyük nailiyyətlər əldə edilmişdir. Təşəkkürlər. Çox sağ olun, minnətdarıq. Gəldi studiya, suallarımızı cavablandırdınız.